dakikadan başlayıp. Verilişimizin ən maraqlı anı gəlib çatdı. İdman Gimnastikadan başlı layihəsinin bu dəfəki qonağı Diaspora İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradovdur. İdman Gimnastikadan başlayır verilişin bu dəfəki qonağı Diaspora İş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov oldu. Bugünə qədər biz çox böyük uğurlar əldə etmişik. Bu uğurlar həm beynəlxalq yarışlardadır, həm bizim gənc nəslin, yeni etmələrin gimnastika müxtəlif növləri üzrə Avropa çempionatlarında, dünya çempionatlarında, müxtəlif kuboklarda layiqli yerlər tutması da heç şübhəsiz ki, bizim federasiyanın həyata keçirilən böyük işlərlə bağlıdır. Bu arena hələ çox beynəlxalq nüfuzlu yarışlar qəbul edəcək və bizi, hər birimizi sevindirəcək. Qonaq gimnastlarımızın beynəlxalq yarışlarda çıxışı zamanı xaricdə yaşayan azərbaycanlıların hər zaman onları dəstəklədiyini söylədi. Pandemiya dövründən əvvəl bir neçə bizim böyük yarışlarımız oldu xaricdə. Futbol yarışı oldu, judo yarışı oldu və digər yarışlar, gimnastika yarışları oldu, güləş yarışları oldu müxtəlif şəhərlərdə və çox böyük qürur verici haldır ki, bizim soydaşlarımız bütün bu tədbirlərdə çox yüksəkdə iştirak edədilər. Həm bayraqlarla, həm şüarlarla, həm bizim milli komandalarımıza və bizim iştirak edən idmançılarımıza çox böyük mənəvi bir dəstək oldu. Fuad Muradovun fikrincə, gimnastika özündə həm mədəniyyət, həm də incisənət elementlərini birləşdirir. Mən, misal üçün, gimnastika yarışlarına baxanda, mən daha çox orada mədəniyyət, zövqlük, bax bunu görürəm. Çox ciddi bir idman növüdür. Amma bu yaxın unikal bir idman növüdür ki, həm belə açıq gücü görmürsən əslində. Sən görürsən ki, bu olunan hərəkətlər çox mürəkkəb hərəkətlərdir. Amma o deyək ki, digər idman növlərində kim o güc görünmür. Gimnastika deyəndə biz daha çox bu bədii gimnastika. Amma siz bilirsiniz ki, onun növləri çoxdur. Ona görə bu baxımdan mənə elə gəlir ki, burada hər bir insanın zövqü üçün idman var. İdman növü var, yəni gimnastika. Fuad Muradovun sözlərinə görə idman həqiqətən gimnastikadan başlayır. O fikirlə mən razıyam. Ona görə ki, mən bu uşaqları gördüm. Yəni, əslində onların o bazası olandan sonra, sütunu olandan sonra, onlar istənilən idman növünə, yəni mən gördüm onların yəni hazırlıqları heç də peşəkar belə deyək ki, idmanla məşğul olan digər döyüş idman növü ilə məşğul olan uşaqların zəif deyil. Gələcəkdə bu gənc, bu uşaq öz idmanının inkişafına çox böyük diqqət ayırsın. Olimpiyada biz baxanda, mənim yadımdadır ki, evdə də hamısı gəlib orada həm belə deyək, həm qadınlar baxa bilirdi, həm kişi heyvanları baxa bilirdi. Çox maraqlı idi bu. İndi çünki, misal üçün, biz daha çox boksa, güləşə baxırdıq. Amma bir də gördük ki, bütün ailə oturur, məhz olimpiyadada gimnastika yarışlarına baxır. İdman gimnastikadan başlayır. İdman gimnastikadan başlayır.